ifadə etmək istəyirəm. Sizin yaxınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş şəhidlik zirvəsinə yüksəlmiş. Allah bütün şəhidlərimizə rəhmət edir. Çevrindi baxışlarınız qanlı səkilərdən axışlarınız güllərə qərq olmuş. Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyev şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqəti əbədi olduğu kimi Bərdə rayon icra başçısının da qayğı və diqqəti danılmazdır. Mən Vəliyevə Rübabə Hüseynqızı Cəmiyyət və İctimai Nəzarət İctimai Birliyinin rəhbəri olaraq, İnform Xəbər kanalının rəhbəri Azər Xudayaroğlu Kazımovla birlikdə əməkdaşlıq edərək şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqət göstərir və bu kimi ailələrdə oluruq. Belə ailələrdən biri də Bərdə rayonunda demək, Mirzalı Bəyli kəndində yaşayan bizim şəhidimiz Tağzadə Cahid Vahidoğludur. Bugün biz ailəsini ziyarət etdik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Və mən istəyərdim ki, bizim şəhidimizin haqqında Vahid bəy, siz danışasınız biraz. Buyurun. Mənim oğlum Daxili İşlər Qorqanında Sulus edirdi. 2006-cı ildə Daxili İşlər Ön Hərbi hissəsində qulluq edirdi. 2008-ci ildə Bərdə rayon Daxili İşlər Nazirində qulluq edirdi. 2008-2009-cu ildə gizli rütbəsində aldıqdan sonra Bərdə rayon Daxili İşlər xidməti edirdi. 2012-ci ilin dekabr ayında Zaqatala Daxili Qoşuna hissəsində hərbi xidmətinə davam edirdi. 2013-cü il, 2014-cü il Türkiyədə ordu biletlərində təlim alıqdı. Müharibə başlayanda o 2052 deyilən qrupla birgə hərəkət edirdi. 2000 sentyabr ayının 25-də Kəlbəcər istiqamətində hərəkət olubdu. Sentyabrın ayının 30-unda Füzuli istiqamətində döyüşdə iştirak edib. 20-ci il oktyabrın 3-də Cəlbəra dayanında şəhid olubdu. Vətən sağ olsun. Çox sağ olun, təşəkkür edirik. Nə gözəl söz, vətən sağ olsun. Bəli, bizlər hansı bir şəhid ailəsində oluruqsa, şəhid atası, şəhid anası vətən sağ olsun deyir, nə gözəl. Və bizlər də sizə təşəkkür edirik, qarşınızda baş əyirik ki, belə bir oğul böyüdüb, boya başa çatdırıb vətənə vermişsiniz, vətənə xidmət edir və 30 ilə yaxın olan torpaqlarımızı işğaldan azad edərkən şəhid olub, şəhidlik zirvəsinə ucalır.
Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Və mən istəyərdim ki, şəhidimizin anasına söz verək. İstəyərəm ki, bir iki kəlmə. Yəni, belə bir igid, qəhrəman bir oğul böyüdüb boya başa çatdırmışsınız. Bizlər hər zaman belə qardaşlarımızla fəxr edirik, qürur duyuruq. Çünki bizlərin belə qardaşlarımız olub vətən uğrunda torpaqlarımızın işğalından, torpaqlarımızı işğaldan azad edərkən şəhid olub şəhidlik zirvəsinə ucalmışdır. Şəhadəti mübarək olsun və sizdən də istəyərdik ki, bir iki kəlmə bizim bu şəhidimiz haqqında bir iki kəlmə danışarsınız. Çox yox, buyurun. Yaxşı olub. Yaxşı olub. Yaxşı olub. Ama bunu güvenim değmedi. Azadlık odunda yanan odunu. Allah balasın yerini yükselesin. Şey balasın balalarım var. Biz de yakışı şov olup. Hele bir defa sözümüzü geri kaytarım. Şikayet şov. Əsr kişi azadlıq odumda yanan odunu. Sağ olun, azan təşəkkür edirəm. Allahdan sizə gözəl səbir diləyirəm. Və sizə təşəkkürüm budur, bəli. Bu qardaşlar igid olub, qəhrəman olub. Hər bir şəhidimiz bir igid, bir qəhrəman olublar. Bəli, onlar vətən uğrunda canlarından qələbə zəfər çalıb qanlarından tarix yazıblar. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Və mən istəyərdim ki, siz də özünüzü bir təqdim edib biraz şəhidimiz haqqında danışasınız. Mən tanıdığı elimin Zahidin əmsiyə, Zahid çox belə qorxmaz, yigit həməşə. Həməşə uşaqları bir-birinə belə deyirəm, öz qohumun uşaqları, öz uşaqlarımızı bir-birinə həməşə gələr bu evə bir saatdə, saat yarıma qayıdardı, oradan zəkat alırdım, işinin vaxtından seyləməzdi, əsiyonu. Deyər, nə deyir ki, gedirəm, mənim işim budur, işim çatışmamazdı. Bir saat, Allah rəhmət etsin. Çox sağ olun, təşəkkür edirəm, bəli, vətən sağ olsun. Bəli, bizim igidlərimiz 44 gün ərzində dünyanın heç bir yerində görsənilməyən, dünyanın heç bir yerində gözlənilməyən bir müharibə idi. Dövlətimizin başında olan Ali Başkomandanımızın siyasəti nəticəsində onun müzəffər əsgərləri 44 gün ərzində torpaqlarımızı erməni terrorçularından, erməni işğalçılarından azad edərək şəhid olub şəhidlik zirvəsinə ucaldılar. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Bir də Vahid müəllim, bir axırıncı dəfə demək, siz Cahidlə danışan zaman, məsəl, atasız nə dedi, nə qoydu, yəni bir tapşırığı nəsə oldu mu? Buyurun. Hər 28 təxminən 23-dən sonra danışmışdı. Axırı da 28-də o Qazax rayonundan Sərxan oxulu şəkil olan adam. Şəhid olanda biz telefonda gördük. Komandana zəhv vurduq. 5 dəqiqə çəkmədi, bizi danışdırdılar. Gülüz dedi, çox yaxşıdır vəziyyət. Demək, mən onu da elə qandad almışmış, tram almışmış. Həmən oğlanı buradan da tram almışmış. 30 günü, hər gündən 29-da zəhv vurdu. 30 günü buradan bizim öz kəndimizdən Yevlax yoluna adamışlar Beyləqan istiqamətində. Bizə bildirmədi, amma biz soruşanda qardaşı orada Füzuli rayonunda əsgərlikdə olmuşdu, getmişdi ora. 2010-2011-ci ildə bir iki dəfə getmişdi. Soruşduq ki, bax, bu Yavər müəllimin
Qıyıq qardaşın yoldaşı Beyləqarının qızıdır. O demədi haradayıq. Mən dedim ki, qardaşım olan yerdə. Dedi, yox. Dedim, onda sinyət qalan yıl olan yerdə. Sən dedi, hə, düz tapdın indi. Beyləqan rayonunda, oradan Fuzuli istiqamətindən, Nərgiz Təpə istiqamətindən. Gecəni qalmışlar səhəri Fuzuli istiqamətindən. Ayın biri günü də yenə tezdən zəhv vurdu. Dedi, qayıtmışıq. Ancaq gecə hərəkət edilmişdi. İkisi günü danışdı, dedi, yaxşıdır. Mənə zəhv vurdu o komanda. Quba rayonundan idarə yadından çıxdı. Ramil adında dolandı onun telefonundan. Dedi, biz döyüşü izləyirik, döyüşləri qaydandan sonra hazırlaşırsınız. Demirəl demişlər, ikisi gün o kapitan şəhid olandı, komandandı, 36 nəfər ibarət bir komandandı, buna təhkim olmuşum. İkisi gün eyni saatdə şəhid olublar. Mən burada şəkil var komandan, şəhidən komandandı, buna vermiş 36 nəfər qurutma. Cəbrar istiqamətində rəl demişlər, gecəymiş, səhər saat 5-in yarısı bir şirad evlərində vurulubdu. Allah bütün şəhidlərə rəhmət eləsin. Allah rəhmət eləsin, ruhu şad olsun. Demək, nəsə demək istəyirdiniz Reyhan xanım, buyurun. 5-dən sonra zəng eləmişdi. Dedi, vaxtım azdı. Ağlamamma, mənim ona. Dedi, ağlam, hər şey yaxşı olur. Uşaqların yanında qalırsam, dedi, mən burada. Dedi, yaxşı olacaq, ağlama. Dedi, sən gələcə ağlamayacaq. Uşaqları ilə danışdı. Yoldaşı ilə danışdı. Da sorayım. Səhərisi atası sən gələdi, istəmədi. Dedi, ağır yaralıdır, gəl. Saat 11 idi. Saat 1 oradan çıxdı, gəldi. Bilmirdim, elə bilirdim, yaralıdır. Kəndi başı. Yoldaydı. Ne bileyim, çok ağırdı. Çok ağırdı, çok. Cədindi. Uşaqlar adasını istəyir. Kızı qəbrini istədi. Başa düşmür, ama kız başa düşmür. Atam ölüp de şehit oldu. Oğlu deyir, gelecek. Dedi, deyir, oradaki evimiz adam işten gelecek. Oğlu başa düşmür. Oğlu 6 yaşında. Çok çetindi. Allah bütün şehitlere rahmet eylesin. Aldığına ve sabır versin. Ne diyeyim, çok çetindi. Allah'ım sənə çox sağ olun, qarşınızda baş əyirik. Bəli, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Şəhid analarına, şəhid atalarına, şəhid ailələrinə, bacılarına, qardaşlarına, şəhid balalarına Allahdan gözəl səbir diləyirik. Allah rəhmət eləsin, ruhları şad olsun. Demək, xanım şəhidimizin, cahidin həm bibisi olur, həm müəlliməsi olur. Buyurun, xanım, özünüzü bir də təqdim eləyin. Biraz cahid haqqında, şəhidimiz haqqında biraz danışın, buyurun. Mən Ravendi Gülnarə, cahidin həm bibisi, həm də coğrafiya müəlliməsi olmuşum. Həqiqətən də Cahid uşaq vaxtından qəhrəman, ölümün gözünə dik baxan oğul olubdur. O həmişə əziz oğullarına, öz balaca qardaşlarına nümunə olubdur. Cahid qorxmaz olubdur, mərd olubdur. Ailə başçısı, gözəl ailə başçısı olubdur. Övladlarını sevən olubdur. Mən onunla məhliyim, həmişə oğullarına, həm qardaşlarına keçdiyini hiss eləmişim. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Allah
ölkəmizi səbir versin. Şəhidlərimiz olmağına baxmayaraq, bizim bir gözümüz güldü, bir gözümüz ağladı. Ağladıq şəhidlərimiz oldu, güldük ki, əzəli torpağımız olan Qarabağ qayıtdı özümüzə. Azərbaycanın zümrüt gözü olan, zümrüt başı olan Şuşa qayıtdı özümüzə. Biz bununla fəxr edirik, sevinirik. Çox sağ olun, siz şəhidlərə belə qiymət verirsiniz. Ölkə başçımız Prezident İlham Əliyev, çox sağ olsun. Bizim şəhidlərimizə, qazilərimizə belə gözəl qiymət verirlər. Çox sağ olun, təşəkkür edirik. Və mən bunu deyim ki, bizim şəhidimiz, Cahid qardaşımız ailəlidir. Bir oğlu, bir qızı var. Oğlu başa düşmür, qızı başa düşür ki, ata şəhid olmuşdur. Allah rəhmət eləsin, ruhu şad olsun. Və bizim Cahid qardaşımız, qəhrəman, igid qardaşımız 30 ilə yaxın olan Qarabağımızı, torpaqlarımızı işğaldan azad edərkən 3-ü oktyabr Cəbrayıl istiqamətində şəhid olub, şəhidlik zirvəsinə ucalır. Sabahsı gündə 4 oktyabrda Cəbrayıl alınır. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhu şad olsun. Və şəhidimiz ailədə 3 qardaş olurlar. Və mən istəyərdim ki, şəhidimizin qardaşı Vüqar biraz şəhidimiz haqqında danışsın. Buyurun. Qardaşım çox böyük insan olub, çox mərd olub, yaxşı qardaş olub, yaxşı ailə başçısı olub, mərd olub, qorxmaz olub, həmişə vətənini, torpağını sevib, ömrünü demək olar ki, yarısı səsini hərbiyə verib və şəhid olmuşdur 2-ci Qarabağ müharibəsində. Mən ondan fəxr edirdim ki, mənim qardaşım var, çox böyük insan idi. O zirvəyə də layiq oldu, şəhid zirvəsi. Allah bütün şəhidlərimizə rəhmət etsin. Amin. Çox sağ olun, təşəkkür edirik. Bəli, bir igid qəhrəman bir oğlandır ki, torpaqlarımız uğrunda döyüşür, vuruşur, şəhid olub, şəhidlik zirvəsinə ucalır. Allahdan cəmi şəhidlərimizə rəhmət dilərik. Biz şəhid analarının, şəhid atalarının qarşısından baş əyirik və onlardan üzr dilərəm ki, bu sözümə görə bizim sevincimiz qələbəmizdir. Biz şəhid verməsəydik, qələbə, zəfər çalmazdıq. Və mən hər bir şəhidimin evində olduqsan, bunu özümə borc bilib deyirəm ki, biz bu sənətli filmi çəkməkdə İnforum Xəbərin rəhbəri Azər Xudayaroğluya mən təşəkkür edirəm. Allahdan ona can sağlığı arzulayıram ki, belə bir tədbir görüb, bu tədbirlə biz gedirik. Bütün nəinki Azərbaycana, bütün dünyaya şəhidlərimizi tanıtmaq istəyirik ki, Azərbaycanımızın belə igid oğlanları vardır. Və mən bugünkü gündə elimizin, obamızın əziz bayramı olan Novruz bayramıdır. Bu bayramları mən şəhidlərimizin ailələri ilə birlikdə keçirmişəm. Hər bir şəhidimin evində, ailədə olub, bir stəkan çay içib bu bayramı qeyd eləmişik. Və şəhidlərimizin bu qara bayramı deyilən günü də mən onların cənnətdə olan ilk bayramlarını təbrik eləyirəm. Şəhadətiniz mübarək olsun. Sizlərlə mən, Vəliyeva Rubab Hüseynqızı Cəmiyyət və İctimai Nəzarət rəhbəri olaraq və bizlərlə İnforum Xəbər kanalının foto müxbiri Füzuli Cənnətəliyev Tilmanoğludur. Çox sağ olun, təşəkkür edirəm. Cəmi şəhidlərin ruhu qarşısında baş əyirəm. Çox sağ olun.
verdi köksünüzü namert güllesi. Dondu dininize beten nevmesi. Dindi yanaları ahun alesi. Akar gözlerini